Qax rayonunda 8 gün əvvəl itkin düşən şəxsin yanmış meyidi tapılıb. Mayın 25-də itkin düşən Qax şəhər sakini 1953-cü il təvəllüdlü David Yusufovun yanmış meyidi rayon ərazisində aşkar edilib. Onun özünü yandıraraq intihar etdiyi ehtimal olunur. Fakt Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupunda təsdiq edilib. Bildirilib ki, hadisə ilə bağlı araşdırma aparılır.